Evdə xeyir, iştirak edəməm. Nə evdə iştirak edəməm? Belə, bilirsin, hətə, mən rayon adamıyam, baş adam deyirəm. Yəni, tələbəyəm burada, yəni miting olanda yəni iştirak edə bilməm ki. Sizə nə baş verməlidir ki, mitingə gedəsiniz? Nəsə, siyasi məhbuslar nəsə azad olmalı suğrunda, elə bir şey olsa, gedəm. Deyil. Bəs nə olmalıdır ki, mitingə iştirak edəsiniz? Sizə nə baş verməlidir? Elə bir fikrim yoxdur. Yəni, heç vaxt iştirak eləməlisiniz? Bəlkə də hələ nə vaxtsa? Mitingdə yox. Və sizə nə baş verməlidir ki, mitingdə iştirak edəsiniz? Mitingdə nə ömrəyvən o məsələlərdən hələ hazırlıqlar, görək də görək axır nə olur, hələ hazırlaşırıq. Mitingə gedərsiniz? Mitingə, zabi sən nətə gedərsən? Bu, Türkiyədə oxu, mən də Türkiyədə oxuyuruq, ey biz hazırlaşırıq. Yəni getməlisiniz? Hə? Yəni getməlisiniz? Baxır vəziyyətə də. Evdə bizdən böyüklər var da, nə məsləhət görsələr. Yəni, biz də öz başımıza deyirik ki. Yox. Və sizə nə baş verməlidir ki, mitingə gedəsiniz? Heç nə, biz çox razıyıq bu ülkanı. Heç gedməyə ehtiyacım yoxdur. Xeyr. Və sizə nə baş verməlidir ki, mitingə gedəsiniz? Mitingə getmək üçün bir məqsədim yoxdur. Mitingə getmişsiniz? Xeyr, heç vaxta getməmişəm. Gedəsiniz. Mitingə nəyə gedək? Bir dənə mənə suallar dinən ki, nəyə görə gedək? Azərbaycanda hər şey yaxşıdır. Nə baş verməlidir ki? Gündə bir yer partlamır, gündə bir yer adam ölmür, gündə bir yer alınmır. Azərbaycan yaxşı vəziyyətdədir. Sadəcə o pul azdır biraz. Yəni deyirsiniz, mitingə getmək lazımdır. Miting boş şeydir. Boş şeydir. Sən belə fikirləş də, Azərbaycanın 8 milyon əskəri var, belə deyək, loru dildə, 10 milyon əskəri var. Mitingdə olacaq 1000 nəfər. 1000 nəfər 8 milyon neyincək? Heç. Ayın 19-cu mitingdə iştirak eləmişəm. Nə baş verəcək? Dərdə bu səsə lavalalala. Bir şey başa düşürsən? Dərdə bu səsə lavalalala. Hissə isə başa düşdüm, bütövlükdə yox. Dərdə bu səsə lavalalala.